Kimya mənə əslində insanların necə olduğunu tanıtdı. Dəyər verdiyin insanların əslində o dəyərə layiq olmadığını göstərdi. İnciyirdim, deyirdim mən illərlə bu dostluqlara vaxt sərf eləmişəm. Onlara hevslənirdim. Bir anda kapattım münasibətləri. Ola bilər ki, bugün mən layiq olduğum yerdə deyiləm. Sənətkar olaraq vicdanım rahatdır. Sənət camiyamızda belə bir qruplaşmalar var. Və sən buyurdun, amma mən səni gör haralara çıxartıb gətirdim. Salam, əziz və dəyərli izləyicilərimiz, hamınızı xoş gördük. Qarşınızda mənəm Günay Firudin qızı və çox dəyərli bir qonağım var, xanım xatın, Respublikan əməkdar artisti Gülüstan Əliyeva. Xoş gördük sizi. Xoş gördük səni, gözəl xanım. Verilişinizdə olmaqdan çox məmnunam. Həmişə izləyirəm sənin bütün layihələrin, bütün işlərin, hamımızın gözünün önündədir. Çox sağ olun. Və çox xoşdur ki, bugün sənin verilişindəyəm. Çox təşəkkür edirəm sizə. Necəsiz? Özünüz necə hiss eləyirsiniz? Sağ olun, şükür. Sağ-salamatlıq əsas odur bugünkü gün.
əsas vacib məsələ odur ki, sağlamlığı qoruyasan, sağ-salamat qala biləsən. Pandemiya həyatınızda nələri dəyişdi Gülistan xanım? Oh, çox mənə son vaxtları, yəqin ki, hamıya verilir bu suallar. Mənə verilən suallardan biri də, ən çox verilən sual. Pandemiya mənim həyatımda çox şey dəyişdi. Həmişə mən zaman-zaman onu sosial şəbəkələrdə də, paylaşımlarımda da edirəm. Pandemiya mənə əslində insanların necə olduğunu tanıtdı. Əslində dəyər verdiyin insanların əslində o dəyərə layiq olmadığını göstərdi. Pandemiya kimin kimi olduğunu göstərdi. Pandemiya bu elektronlaşan dünyamızda yeni yaşayış formasının, yeni həyat tərzinin necə olmalı olduğunu mənə anlattı. Çünki bildiyimiz kimi artıq dərslərimiz də onlayndır, alışverişlərimiz də hamısı onlayndır, yəni internet üzərindən edirik. Yəni, demək, həyatımızın bir 70%-i artıq, necə deyim, dijitallaşmışıq. Ona görə də, yəni, bu da özünlə bərabər yeni bir həyat tərzi, yeni bir yaşam forması gətirir bizə. Yəni, dediklər kimi oldu da, dünyanın tərzini dəyişdilər. Bəli, bəli, onu bacardılar, bəli, bacardılar və bu hələ də davam eləyir və həyatda tutuna bilənlərin qala biləcəyi bir dünyaya gəldik və bunun üçün də mücadilə edirik. Az öncə danışığınızda söylədiniz ki, haradasa insanlardan incidiz müəyyən qədər, düzdür pandemiyaya baxdı? Əvvəllər elə gəlirdi ki, mənə incidim, amma zaman keçdikcə bu incikliyim bir, necə deyim, özün təsdiqlədi. Necə, inciklik yox, əslində mənim qarşımdakı insanları anlamağım, əslində onların kim olduğunu bildikdən sonraki həyatımda rahatlamağım mənə gəldi. İlk aylar, ilk həftələr düzdür. Mən inciyirdim, deyirdim, mən illərlə bu dostluqlara vaxt sərf eləmişəm, illərlə zaman keçirmişəm bu insanlarla. Tədbirlərində pulsuz ifa eləmişəm, yəqin ki. O sözsüz, bəli, bu 100% belədir. Heç onları saymıram, bilirsiniz. Hər bir zəhmət, elə zəhmətlər var ki, onlar gözlə görülmür, əllə tutulmur. O insanın ruhunda olan zəhmətlərdir, o insanın mənəvi zəhmətlər. Bəli, mənəvi zəhmətləridir ki, onlar gözlə görülmürlər və onlar heç bir şeylə qarşılığı verilə bilmir. Onlara hevsilənirdim, yəni onlara çox təəssüflər edirdim. Elə dostluqlar var idi ki, 30 ilə, hətta 40 ilə, 25 ilə dayanan dostluqlarım idi. Yəni, o insanlarla mənim dostluqlarım idi. Bir, necə deyim, bir anda, yəni bir nəfəsdə qapatdım münasibətləri. Bəlkə də o mənim, bilmirəm, bürcümə görə xasiyyətimdən irəli gəlir. Nə bürcüsüz? Qoç bürcüyəm. Yəni ki, baxmayaraq ki, mən səbirsiz insanım, yəni çox tezciləm, amma münasibətlərdə, dost münasibətlərində xüsusilə çox səbirliyəm mən, dözümlüyəm, belə deyərdim. Yəni, dostluq etməyə bacaran insanam. Amma o ki, artıq ki, o daşdı, o yeri ki, artıq keçdi, bir anda mən artıq o kəsib, yəni hasar çəkməyə bacarıram. Yəni, bunu etdim və peşman da deyiləm. Maddi ehtiyacınız oldu da vermədilər və olduğu halda, yəni, dərinə getsək belə oldu mu? Yox, əsla. Yox. Bilirsiniz, mən yenə də təkrar edirəm, mən dostluqları o şeylər üzərində qurmamışam heç vaxt. Ki, maddi ehtiyacım ola bilər, ha vaxtsa bu insana mən ondan dostluq edim. Belə bir şeylər mən heç vaxt etməmişəm, yaşamamışam həyatımda və yəqin ki, bu veriliş efirə gedəndə o insanlar da baxacaqlar bu verilişə və təsdiqləyəcəklər ki, mən heç vaxt dostluqları o maddi şeylər üzərində qurmamışam. Amma adamın bir sıxıntısı olanda ən yaxınlarına müraciət etmək istəyirdi. O baxımdan sual verdim. Bəli, əlbəttə ki, yaxınlarına müraciət edirsən. Mən, yəni, o insanlara mən heç vaxtı olmayıb. Düzdür, mən əl tutmuşam, olub ki,
ehtiyacları olub. İnsanlıq da nə olsun ki? Yəni onlar o şeyləri mən heç vaxt demək istəmirəm və xoşum da gəlmir ki, nə vaxtsa, ha vaxtsa onu dilinizə gətirəndirəm. Hə. Amma ki, indi söhbət açılmışkən deyim ki, yəni olub mən eləmişəm. Amma mən heç vaxtı yəni onlarla o münasibətləri qurmamışam, güdməmişəm. Yəni sırf insani münasibətlərimiz olub aramızda. Bilirəm ki, muğam ifaçıları sanki iki hissəyə bölünüb. Siz o çoxluğa aid deyilsiniz. Təbii. Hansı ki, bir qrup var ki, orada onun üzvləri var. Bəli. Hətta irəli çəkəndə də, hansısa tədbirlər olanda da onlar bir-birinin əlindən tuturlar. Bəli. Amma siz heç vaxt o qrupa daxil olmamısınız. Heç vaxt olmamışam və bundan da peşman deyiləm. Bilirsiniz, kiminsə əlinin altında, kiminsə kölgəsində, kiminsə sözünü aparıb kiməsə çatdıra biləcək insanların qoltuğunda. Yəni, mən heç vaxt belə yaşamamışam və sevmirəm bu şeyləri də. Düz deyirsən, düz vurğuladın ki, bəli, bugün var, belə bir şeylər var. Amma mən özüm olmuşam, heç bir qrupda heç vaxt olmamışam və sevmirəm də bu şeyləri və düşünürəm ki, hər bir yaradıcı şəxsiyyət, hər bir yaradıcı insan bu sənət camiyasında, incisənət arenasında özünə məxsus yer olmalıdır, özünün səsi olmalıdır, özünün sözü olmalıdır və sənəti ilə gündəmdə olmalıdır. Mən həmişə belə düşünmüşəm və bu amalla həmişə addımlamışam. Ola bilər ki, bugün mən o layiq olduğum yerdə deyiləm. Ola bilər ki, mənim səsim gedib hansısa bir yerlərə çatmır. Ola bilər ki, mənim yaradıcılığım, fəaliyyətim, istər teatrda, istər Milli Konservatoriyada. Ola bilər ki, bu şeylər lazım olduğu qədər işıqlandırılmır, diqqətə çatdırılmır. Bu şeylər ola bilər. Amma mənim özümün bir insan olaraq, bir sənətkar olaraq vicdanım rahatdır. Heç vaxt düşünmürəm ki, həyatımın hansısa bir dönəmində hansısa bir insan mənə deyə bilər ki, va, mən səni, va, sən buyurdun, amma mən səni gör haralara çıxartdım, gətirdim. Mən səni bu elədim, mən səni o elədim. Yəni, bu şeylər ola bilməz mənim yaradıcılıq fəaliyyətim dövründə. Yəni, biz götürsək ki, artıq mən 82-ci ildən, gələn il mənim yaradıcılığımın 40 illiyidir. 40 ildir ki, artıq mən bu sənətdə, profesional səhnədə fəaliyyət göstərirəm. Bu illər ərzində heç vaxt olmayıb ki, hansısa bir qaranlıq bir insanlar, yəni kölgədə, arxa planda, pərdənin arxasında olan insanlar öz sihirli çubuqları ilə məni hardansa hansısa pilləyə qoysunlar. Belə bir şeylər olmayıbdır. Mən bütün sənət həyatım boyunca addım-addım, cırmaqlaya-cırmaqlaya, çətinliklərlə dolu bir həyat sənət yolu keçərək gəlmişəm. Mən səninlə tamamilə razıyam ki, bugün sənət camiyamızda belə bir qruplaşmalar var. Siz onları bilirsiniz. Bəli, bəli, bilirəm. İki qrupdur, yoxsa yəni, sizi nəzərə alsaq ki, siz o qrupda deyilsiniz, iki hissəyə bölünür, yoxsa çox hissəlidir? Mənlə daxil olmaqla üç qrupdur. Elə mi? Mən bildiyim qədər ilə, yəni belədir. Üç qrupdur. Bilirsiniz, mən heç vaxt da istəməzdim, istəmirəm. Yəni, bu şeyləri belə qruplaşdırmaq. Heç vaxt sevmirəm. Çünki onsuz da tamaşaçının gözü tərəzidir. Onsuz da tamaşaçı hər şeyi çox gözəl görür. Kim hansı qrupdadır, kim hardadır, kim necədir. Bunu hamısı tamaşaçılar bilir və mən heç vaxt da xoşlamıram bu şeyləri. Deməyim. Söhbətimizə qısa bir fasilə ilə ara veririk, daha sonra bərabərik.
Giley-güzardan kənar olsun, təvəzzükarlıqdan da kənar olmasın bu söhbətlərimiz. Nədənsə yenə də mən kənarda qaldım. Bugündən sonra biz gedib başqa bir peşəyə məşğul ola bilmərik. Mən bir salist olaraq yenə də diqqətdən kənarda qaldım. Sənət insanı üçün belə şeylər çox öldürücü təsirlər göstərir. Biz bir yerdə yaşayırıq, ona görə də yəni bizdə belə bir şeylə, yəni ayrı seçkilik yoxdur. Oğlumla dostum. Günay canım mənim. Biraz giley-güzardan kənar olsun və təvəzzükarlıqdan da kənar olmasın bu söhbətlərimiz. Mən 20 ildir Milli Konservatoriya, bir Milli Konservatoriya kimi fəaliyyət göstərir və mən bu 20 ilin 17 ilini mən konservatoriyada müəllim kimi fəaliyyət göstərirəm və bu ildə konservatoriyanın 20 illiyi oldu. Mən artıq konservatoriyanın dosentiyəm muğam kafedrasında. Bu 20 illikdə də nədənsə yenə də mən kənarda qaldım. Bir sənət insanı olaraq, bir illərini vermiş sənət adamı olaraq hələ 25 illik operadakı fəaliyyətimi bir yanda qalsın. Mən 20 illik fəaliyyət tarixi olan Milli Konservatoriyanın 17 ilini mən müəllim kimi burada fəaliyyət göstərirəm. Yəni bu da başqa bir məsələ, yəni bu da bir şeydir. Necə kənarda qaldınız ki? Yəni ki, fəxri adlar verildi. Nə bilim, tərəqqi medalları verildi, nə bilim, mən müşahidə edən tarçalan, məsələn, xalq artisti aldı, amma mən bir salist olaraq, xanəndə müğənni olaraq, yəni yenə də diqqətdən kənarda qaldım. Yəni namizədliyiniz verilməmişdi, eləmi? Bilmirəm, mənə deyildiyinə görə güya verilmişdi, amma bilmirəm onu. Allah əlbəttə bilir. Ki, hə, mən bilə bilmərəm, amma hər bir halda mən heç vaxt ruhdan düşmürəm. Heç vaxtı, necə deyim, düzdür, sənət insanı üçün belə şeylər çox öldürücü təsirlər göstərir. Çox, sənət insanları deyim, həssas olur. Çox, bəli, çox ağrılı bir yerlərdir bunlar. Amma yenə də bütün bunlara baxmayaraq mən fəaliyyətimi davam elətdirirəm, sənətimdəyəm, peşəmdəyəm, işimdəyəm. Yəni, yorulmadan bu sənət üçün. Bilirsiniz, biz artıq bəli bir yaşa gələn insanlarıq və bütün yəni, ağıllı ömrümüzü, həyatımızı bu sənətə sərf etmişik. Və bugündən sonra biz gedib başqa bir peşəyə məşğul ola bilmərik. Artıq ömrümüzü, vaxtımızı bu sənətə sərf eləmişik və təbiidir ki, onun da qarşılıqlarını gözləyirik hansısa bir məqamlarda. Bunlar olmadıqda təbii ki, sınırıq, təbii ki, pərt oluruq, təbii ki, düşünürük, çox düşündürür bu şeylər sənət insanlarını. Amma yenə də olsun, mən yenə də öz işimdəyəm, öz sənətimlə məşğulam. İnşallah ki, bundan sonra səsinizi eşidərlər və İnşallah. Hər şey ürəyinizcə olar. Çünki siz elə bir xanım xatın bizim səhnəmizin, gözəlisiz ki, hər şeydən gözəlinə layiqsiz. Çox sağ olun, minnətdarım. İstəyərdim ki, biraz da şəxsi həyatdan danışaq ki, oğlunuzla münasibətdən sizə bu aralar kömək elədimi bu sıxıntılar vaxtı? Oğlum tələbədir, bu il akademiyanı bitirəcək, amma yenə işləyir, eyni zamanda qiyabi təhsil alır. Amma açığı deyim ki, mən onlara dəstəyəm bugün də, çünki hələ Çünki o ailəlidir, iki övladı var. Yəni, hələ o dərəcədə deyirlər ki, yəni, müstəqil özlərini, yəni, maddi cəhətdən demək istəyirəm, idarə edə bilsinlər. Ona görə biz bir yerdə yaşayırıq. Ona görə də, yəni, bizdə belə bir şeylə, yəni, ayrı seçkilik yoxdur. Yəni, bir ailəyik və əlbəttə ki, mən onların dəstəkçisiyəm həmişə. Və oğlumla dostam. Yəni, siz ailədə valideyn övladları ilə dost olmaq çox böyük şansdır. İstər oğlan olsun, istər qız. Çünki övlad öz problemlərini, öz həyat çətinliklərini, öz gündəlik həyatını hətta deyim, valideynlə, ana ilə, ata ilə bölüşə bilirsə, o uşaqlar həm həyatda, Çox ürəkli olurlar, ayaqlarını, adımlarını yerə bək basa bilirlər. Həm də çox acı çətinliklərlə, acı həqiqətlərlə yəni, üz-üzə qalmırlar.
Instagramla aranız necədir? Əla. Bu pandemiya dönəmində hamı telefonlara sarıldı. Yaxşı ki, telefonlar var imiş. Mən o qədər onlara telefonu istehsal eləyən, telefonu çıxardan insanlara dua oxudum ki, ən azından əlaqələrimiz itmədi bir-birimiz arasında. Hı-hı. İnsanlar bir-birindən yəni məsafədən də olsa bir-birini görmək, xəbər tutmaq imkanı əldə elədik, bəli. Əziz və dəyərli Instagram dostlarımız, biz hazırda canlı bağlantıdayıq. Gördüyünüz kimi studiyamızın qonağı Respublikanın əməkdar artisti Gülistan Əliyevadır, xalqın sevimlisi. Gülistan xanım, yəni verilişdə bir çox suallara cavab verdi. İstəyərdik ki, siz də öz suallarınızı verəsiniz, yazasınız və mən buradan səsləndirəcəm, obyektiv olaraq. Bütün suallarınızı səsləndirəcəm. Gördüyünüz kimi 25-ci mərtəbədəyik, Haybus restoranı 25-ci mərtəbəsində. Gözəl panoramalı bir yerdəyik və çox isti söhbətimiz gedir. Salamlayır izləyicilərimiz sizi. Çox təşəkkür edirəm hamısına. Ola bilər ki, Gülistan xanımda nəyisə bəyənmirsiniz, bəlkə nəyisə bəyənirsiniz. İstəyərdik ki, yazasınız. Əlbəttə. Salamlayıram Gülistan xanımı, bir xanım yazıb ki, çox gözəl xanım, sevirik onu, sualımız yoxdur. Təşəkkür edirəm. Gülistan xanıma yeni mahnı göndərmişəm, nə zaman oxuyacaq? Bizim prodüserimiz Sərxan yazır. İnşallah, inşallah, inşallah. Bu arada dinlədim, çox xoşuma gəldi. Bəstəkarı Fidan xanımdır. Sözlərinə də baxdım. İnşallah ki, bu aralarda zaman edib mütləq yazdıracağım. Yəni, qəşəng mahnıdır, gözəldir. Tamaşaçılara təqdim edəcəm. İnşallah. Sərxan üzbəüz sual verə bilmədi, utandı. Canlı bağlantıdan verib sizə. Pencəyi qəşəngdir, Elvira xanım yazıb. Təşəkkür edirəm. Öz qardirobunuzdan da yəqin bəli, ki. Bəli, bəli. Biz arada labutiklardan geyinir bərabər bəli, şəkildə. Mən də oradan geyinirəm, Lətfə xanıma salamlayırıq, təşəkkür edirəm. Bəli. Bəli, bəli. Bugün mən Lətfə xanımın o butikindən geyinmişəm. Labutiklardan dərin təşəkkürümüzü bildirirəm. Moskvadan yazıblar, çox gözəl görünürsüz yazıblar. Zeynəb xanım salamlayır sizi. Təşəkkürlər. Var mı bəyənmədiyiniz nəsə? Niyə efirlərdə tez-tez görünmür? Bilirsiniz, görünürəm əslində, amma artıq biz o sənət necə deyim, yolunu keçmişik ki, biz artıq hər gün və yaxud tez-tez efirdə olaq. Yəni, biz də seçirik, baxırıq, necə deyim, özümüzə uyğun verilişlərə çıxırıq. Ən çox sizə hansı sual verirlər Instagramda? Instagramda ən çox sual, nə bilim, gözəllik yerinə hara gedirsiniz, bu suallar olur. Məsələn, yaxından bir Məmmədov bir izləyicim var idi. Mən Atavenin verişlərində, Zaurun verişində bir orada bir salat elə yuxa salatı eləmişdim. O təsəvvür edin ki, bir hardasa bir aydır keçib bu verilişdən. Bu izləyicimiz yazırdı ki, nə olar onun reseptini mənə verin. Mən bu gün onu göndərdim həmin izləyicimizə. Belə ya, olur. Ən müxtəlif suallar olur. Gülistan xanım, Zaurdan söz düşmüşkən, Zaur tez-tez Instagramda videolar çəkir, axsaqqal sizinlə ünsiyyətə girir. Gülistan xanım, necə baxırsınız? Bilirsiniz, mən Zaur'u özünü sevirəm, bir insan kimi o. Çox bir hürmətim var, kiçik qardaşımdır. Yəni, onun dünya görüşü, ümumiyyətlə həyata baxışı mənim üçün çox maraqlıdır. Yəni, həmişə xoşlayıram, yəni baxıram. O işlərini də çox bəyəndim. Bilirsiniz, adam ancaq ən yaxın bildiyi adamlarla bu şeyləri edir. Mən belə düşünürəm, yəni ən doğma insanlar ilə bu şeylə bu zarafatları edir, belə deyərdim. Yəni ona görə də mən də baxıram, bəyənirəm, onu da deyim. Çox ürəkdən gülürəm, çox maraqlıdır. Bilirsiniz, səhnə efir insanlarının həmişə rəngarəng, dəyişkən olmağı tamaşaçı üçün maraqlıdır. Bəli, bəli, bəli. Mənim üçün də əlbəttə maraqlıdır. Mən sizin hamınıza həmişə tamaşaçı kimi izləyirəm. Çox sağ olun, təşəkkür edirik. Və burada yazıblar ki, Şuşadan salam olsun sizə. Kimsə izləyicilərimizdən Şuşadan yazır. Basıram. Biz hələ qeyb ora çıxmamışıq.
İnşallah gedərik. İnşallah, əlbəttə gedərik. Niyə getməyək? Mənim uşaqlığım Şuşada keçib. Xalamgil orada Şuşada İngiliz küçəsində yaşayırdılar. Fənər Xalamgil. Biz də hər yer məktəb bağlanan kimi atam aparırdı, bizi qoyurdu orada. Yəni bütün mən son yayı orada keçirdim. Bəli, son dəfə 89-cu ilin yanvarında olmuşam orada. Şuşada qışında olmuşam. Gülüstan xanım, burada çox maraqlı bir sualı yazıblar. Gülüstan xanımın həyat hekayəsini az çox bilirik. Həyatda güclü olmaq üçün nə etmək lazımdır? Güclü olmaq üçün birinci mübarizə şərtlərin olmalıdır özünün. Həyatda güclü olmaq üçün sənin məqsədlərin olmalıdır. Həyatda qarşına qoyduğun məqsədin və o məqsədə doğru adımların olmalıdır ki, məqsədlər yəni ki, arzuların olmalıdır. Bunların ardınca getməlisən və özün də bilmədən görəcəksən ki, sən ayaqda qalmışsan. Çox sağ olun, əziz izləyicilərimiz. Maraqlı suallarınız da oldu. Təşəkkür edirik diqqətinizə görə. Gülüstan xanım, onda sizin ifanızı dinləyək, daha sonra söhbətimiz davam edər. Yəqin ki, tamaşaçılarımız sizin ifanız üçün darıxıb. Həyatım çətinliklərində həmişə tək qalmışam. Təkliyimlə, tənhalığımla həmişə öz-özümə söhbətlər eləmişəm. Öz-özümə, necə deyim, bir haqq-hesab eləmişəm. Ən çətin dönəmlərində oğluma sarıldım.
mənim bu həyatda səndən başqa heç kimim yoxdur. Çox vaxtımı da tək otururdum qaranlıq otaqda. Mən acılarda böyüdüm, belə deyək. Leyli və Məcnunda maraqlı bir səhnə var. Orada Leyli Şamla söhbət edir. Həyatda necə, Leyli olaraq Şamla söhbət etmişsinizmi? Çox. Çox. Bizim erkən gənclik illərimiz, yəni 85-ci ildən bugünə uzanan bir yol o qədər çətinliklərlə keçdi ki, yəni bir dövlət olaraq, bir Azərbaycan olaraq ölkəmizin yaşadığı bütün o keçmə-keçlər bizim həyatımızdan keçdi. Ona görə də biz də bir ölkənin vətəndaşı olaraq bütün bu çətinlikləri yaşadıq. İstər qaçqın köçünlük həyatı, istər müharibələr, şəhidlər, ayrılıqlar, köçlər, yəni hər şey yaşadıq. Bu ömrümüzdə həmişə öz-özümə düşünəndə deyirəm, biz bu tarixin qısa bir yarpağında, yəni insan ömründə biz nə qədər çox şeylər yaşadıq. Əlbəttə ki, bu keçmə-keçlərdə həyatımın çətin dönəmlərində, həyatımın çətinliklərində həmişə tək qalmışam və bu təkliyimlə, tənhalığımla həmişə öz-özümə söhbətlər eləmişəm, öz-özümə bir haqq hesab vermişəm ki, mən niyə oldu bu şeylər belə oldu və yaxud mən bu işləri gördüm nəticəsində nə oldu və yaxud mən nə etməliyəm. Və ən çətin dönəmlərində oğluma sarıldım və o artıq böyümüşdü, böyük oğlan idi. Mən ona ara-sıra deyirdim ki, mənim bu həyatda səndən başqa heç kimim yoxdur. Bu həyatımın var olmağının səbəbkarı sənsən. Və bəzi şeyləri hətta ona danışırdım, ona söhbət eləyirdim. Düzdür, o uşaq idi, bəlkə də çox şeyləri anlamırdı. Yəni, onun dərinliyini başa düşmürdü. Amma yenə də mən onunla dərdləşirdim və çox vaxtımı da tək otururdum qaranlıq otaqda, öz otağımda və tək bir yer, bir məkan tapırdım. Orada öz-özümə düşünürdüm. Tam sakit. Gülistan xanım, acı var insanı böyüdər, acı var insanı paramparça edər. Bəli. Bu acılar sizin həyatınızda hansının daha çox izini buraxıb? Acılar məni bərkitdi. Acılar məni, mən acılarda böyüdüm, belə deyək. Yəni, acılarda böyüdüm və böyüyə-böyüyə o acıların içindən bir şirinlik tapdım, çıxartdım və onu tamaşaçılarıma təqdim elədim. Və tamaşaçılarım nə olmasından asılı olmayaraq həmişə məni güləriz gördülər, həmişə məni şad, xürrəm gördülər. Yəni, bu şirinliyi, bu sevgini mən tamaşaçılarıma bəxş elədim. Mahnılarınızı dinlədiyiniz zaman daha çox həyatınıza, özünüzə uyğun olan hansı mahnıdır? Və ara-sıra zümzümə edirsiniz ki, bax, bu mənim həyatımdır, həyatımdan götürülmüş bir fragmentdir. Bilsiniz, hər bir müğənni öz həyatını oxuyur. Hər bir insan öz həyatını oxuyur. Hətta müğənni olmasa belə, sıravi bir adam, onun da bir həyat nəğməsi var. Bir həyat, bir leitmotivi var, belə deyək. Əlbəttə ki, mən xanəndəyəm, əlbəttə müğənniyəm və mənim bütün yaradıcılığımın başında opera dayanır. Mənim şah əsərim, yəni operadır və operada bütün xanəndələrin, bütün müğənnilərin arzuladığı, olmaq istədiyi, ifa etmək istədiyi Leyli və Məcnun operası var ki, hansı ki mən Leylini artıq illərlə oynamışam, artıq bu obrazı tamaşaçılarıma layiqincə təqdim etmişəm. Haradasa oxşarlıq var mənim həyatımda Leyli ilə. Ümumiyyətlə, Azərbaycan operaları çox rəngarəngdir, çox gözəldir. Hər bir qadın obrazın içində insan özünü tapır. Yəni, bizim operaların əslində gözəlliyi budur. Və zaman-zaman olub ki, mahnılar ki, mən ifa eləmişəm, məsələn,
unut bir anlıq ifa eləmişəm, məsələn, köçüm bu şəhərdən ifa eləmişəm, məsələn, son dövrlərdə sən deyilsən ifa eləmişəm, dost kimi var ifa eləmişəm. Çox mahnılar, yəni son dövrləri mən saydım. Yəni, var bir neçə mahnılar ki, o mahnılarda mən özümü oxuyuram. Ki, özümü tapıram, belə deyək. Və arzu eləyərik ki, sizə hər zaman özünüzü gözəl mahnılarda, xoşbəxt mahnılarda tapasınız. Saç düzümü və makyajıma görə mənim çox sevdiyim artist listim Bahar xanıma dərin təşəkkürümü bildirirəm. Gülüstan xanım da Bahar xanıma müraciət edən xanımlardandır. İllərdir. İllərdir. Neçə ildir Gülüstan xanım? Deyim sizə 97-ci ildən. Artıq 25 ildən artıqdır ki, artıq mən Bahar xanımla çalışıram. Bilirsiniz, çox yerlərə gedirik. Yəni bunu sən də etiraf edə bilərsən. Çox vizajistlərə gedirik. Əlbəttə ki, bu işimiz icabı, yəni olur. Amma hara getsək, yenə də fırlanıb Baharın yanına gəlirik. Deyir ki, Bahar, sənin iştirixindən yoxdur. Bir dənə sehirli əlin toxunuşu ilə adam dəyişir. Tamam, başqa bir insan olursan. Təşəkkür edirik gəldiyiniz üçün. Əziz və dəyərli izləyicilərimiz, bugünlük bu qədər. Allaha əmanət olun. Hələlik. Thank you.